Və elə bugün saat 16 radələrində yağan güclü leysan yağışları Daşkəsənə istinad divarlarına, yol infrastrukturuna, rayonun Bayan, Çanaqçı, Quşçu, Aşağı Daşkəsən, Alaxançallı və Qaraqullar kəndlərində körpülərə və yollara, əkin sahələrinə ciddi ziyan vurub, bir sıra fəsadlar törədib. Dağlardan iri qaya parçaları və palçıq kütləsi avtomobil yollarına töküldüyündən bəzi yollarda nəqliyyatın hərəkəti dayanıb. Daşkəsən rayon icra hakimiyyətinin ictimai siyasi və humanitar məsələlər şöbəsinin müdür mavini Elmar Əliyevin verdiyi məlumata görə sel suları Daşkəsən şəhərində bir fərdi yaşayış evini tam qəzalı vəziyyətə salıb. Onun sakinləri müvəqqəti köçürülüb. Bir nəfər Qaraqullar kənd sakinini ildırım vurub və hazırda o xəstəxanaya yerləşdirilib. Daşkəsən rayon icra hakimiyyəti tərəfindən dəymiş ziyanların adiyyatı yerli qurumlarla birgə aradan qaldırılması işləri isə davam etdirilir.